Dünya koronavirusla mübarizə apararkən bu dəfə hantavirus iddiaları sosial mediada gündəmə gəlib. Big Az Publikaza istinadən xəbər verir ki, Çinin Yunnan əyalətində avtobusda ölən şəxsin məhz hantavirus daşıyıcısı olduğu iddia edilir. Son günlər ərzində virus Twitter sosial şəbəkəsində ən çox müzakirə edilən mövzulardan biri olub. Hantavirus nədir? RNT virusu olan hantavirus adını ilk təcrid olunduğu Cənubi Koreyadakı Hantan çayından alır. Krım-Kongo hemorajik temperatur virusunda olduğu kimi, hantavirus da hemorajik ateş ilə özünü biruzə verir. Hantavirus necə yayılır? İnsana yoluxma prosesi sıçanların və bəzi gəmiricilərin ifrazının inhalasiyası vasitəsilə reallaşır. Simptomları nələrdir? Yorğunluq, qızdırma, əzələ kütləsində ağrı və qanaxma kimi simptomlar verən hantavirus, hipertəzyiq, ağciyər şişi, böyrək çatışmamazlığı kimi fəsadlara da yol açaraq ölümcül nəticələrə səbəb ola bilər. Bundan əlavə baş ağrısı, baş gicəllənmə, qarın ağrısı, ishal və ürək bulanması da bu virusun əlamətləri sırasındadır. Qeyd edək ki, ötən il Argentinada hantavirusa 26 yoluxma faktı qeydə alınmış, onlardan 9-u həyatla vidalaşmışdı.